Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördük. Buyurun, baxın, dəyərli izləyicilər, gördüyünüz bu alaqara mal satılır, yanı balaldır. Mal sahibinin dediyinə görə ikinci qarına 4 ay yarımdır doğub, altındakı bala gördüyünüz kimi erkəkdir, maşallah olsun, super balası var, gün ərzində 7-8 litr, 7 litr süd verir, hal-hazırda 3 ayda bəhərini alıb, boğazdır, qiyməti 2600 manata deyilir, real alıcı olsa qiymətdə razılaşmaq olar, yəni aşağı yerdə var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın. İkinci qarına 4 ay yarımlıq erkək balayla 3 aydır boğazdır, gün ərzində 7 litr süd verir, qiyməti 2600 manata deyilir.